Evinde şerahati budur, penceresi, patrak pencere kömür kimidi. Böyle pis formada yaşıyorum. Döşəmə və tavanı rütubətdən iyi tutmuş otaq, hələ üstəlik pəncərəsiz, işıqsız. Qarabağ əlili bu şəraitsizlikdə yaşayır. Heç bu bir otaq özününkü də deyil. Bakı Şəhər Mənzil Kommunal Təsərrüfat Birliyinin nəzdində olan yataqxananındır. Cəmil Cəmilov onurğa sümüyündən yaralanıb, birinci qrup əngəllidir. Öz evi olması üçün 22 ildir növbə gözləyir, amma gözlədikləri bununla bitmir. Ev bir yana maddi yardımını da düzəməlli ala bilmir. Çətinliklə də olsa vəziyyətini anlatmağa çalışır. 22 ildir ev növbəsini min qədər hal-hazırda almamışam. Evində şəraiti budur, pəncərəsi, patrak pəncərə kömür kimidir. Böyle pis formada yaşayıram. Yardım damcara dermana gidiyor. Cəmiyyətə müraciət eləmişim, 21 ildə 10 cəmat pul verib. Bu avtobusdan, ya bu yoldan, ya da elə bu keçiddən istifadə etmək üçün bir əngəlli az mı çalışmalıdır? Cəmiyyətə qarışmalarına əngəl olan maniyələr azmış kimi onlara ayrılan müavinətin azlığı da qayğılarını artırıb. Bu müavinət müalicəyə, dərmanlara yetsin ya digər ehtiyaclarını ödəsin. Qarabağ əlli Rüfət Həsənov da bu suallarına hələ cavab tapa bilməyib. Ağız yerimdən çox böyük əziyyət çəkirəm. Bizim bu Qarabağ əllilər cəmiyyəti Nizami rayonu, sədri Məhim Mehdiyev heç bir köməklik göstərmir. Əlillər cəmiyyətini götürüb orada dərzixana eləyib, ofis verib, arenda verib. Cəmiyyətin yarısını. Halbuki biz əziyyət çəkirik. Pulunu ver, evini al. Rüfət Həsənov bu sözləri çox eşidib. Ara ev növbəsinə görə gedirsən, kimin pulu var, o keçir. Kimin pulu yoxdur, biz qalmışıq qıraqda. O boyda, dövlət bu boyda bizə qayğı göstərir. Ölkə başçısı hər gündür əlləri incitməyin. Bu özü əlləri incidir. Qaldı ki, dövlət nümayəndələr. Dövlət yardımından danışmışkən 5000-ə yaxın müharibə əlli və şəhid ailəsi mənzillə təmin olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov açıqlamasında belə deyir. Birinci qrup əllilərin müavinətləri azı 120 manat olub. Bununla bitmədi. Müharibə əllilərinin ödənişli ali və orta ixtisas təhsili alan övladlarının təhsil haqları dövlət büdcəsinin hesabına ödənilməsi nəzərdə tutulub. Dövlət tərəfindən addımlar atılsa da, amma yerli cəmiyyətlərin ehtiyacı təmin edilmir. Nizami rayon Əlillər Cəmiyyətinin sədri Məhim Mehdiyev bildirir ki, cəmiyyət iyanələrlə dolanır. O, Rüfət Həsənovun iradlarına aydınlıq gətirib. Cəmiyyət imkan daxilində hər gələn onun xəstəliyi ilə bağlı maddi imkanlarımızı eləmişik. Hətta elə olsun onu o yaşadığı yataqxanadan çıxartmaq belə söhbəti çıxıb, bir iş təşkilat olaraq, biz orada ictimai təşkilat olaraq, biz orada iştirak eləmişik, onu o yatırandan çıxmasını imkan verməmişik. Rüfət də birinci gündən bura gələndən onu biz qəbul eləmişik. Onun bütün müalicəsini ictimai təşkilat olaraq boynumuza çəkmişik. İndi mən harada-harada müalicə olunmalıdan demək istəmirəm, demirəm də. Yəni bizim, yenə deyəm, qazi qardaşımız, əvi qardaşımızdır, onların yaxşısı da bizimdir, pisi də bizimdir. Cəmil Cəmilova gəldikdə sədrin sözlərinə görə onun ev alması əlçatmaz deyil, əgər bina tikilərsə. Nizami rayonunda inşallah tikiləcəkdir. Tikiləndə Cəmil Cəmilov ya birinci ya ikincidir mənzil növbəsində. O cümlədən də Rüfət mənzil növbəsindədir. Və növbəçiliklə də o evlər veriləcəkdir. Əngəllilərin problemləri ilə məşğul olan, səslərini ictimailəşdirən Sevda Səfərəliyeva vurğulayır ki, əlillik həm də yoxsulluğa gətirib çıxaran səbəblərdən biridir. Dövlət əlliyi olan insanlar, yəni ümumiyyətlə dünyada belə qəbul olub ki, mütləq işləməlidir, nə mənada ki, çünki əlillik həm də yoxsulluğu yaranan səbəblərdən biridir. Yoxsulluğa gətirən səbəblərdən biridir. Çünki əgər ailədə əlliyi olan insan varsa, ana, ya bacı, ya kimsə, o əllə qulluq eləyən şəxs, o mütləq işdən çıxmalı olur. Təsəvvür ki, bir qazanc yeri azaldı evdə. Birinci qrup əlliyi olan insanlara qulluq eləyən şəxslərə müavinətlərin ödənilməsi məsələsi. Yəni ki, heç olmasa minimum yaşayışından az olmayan məbləğdə. İkinci, müasir standartlara və fiziki, insanın fiziki parametrlərinə uyğun olan arabaların verilməsi, müəyyən dərəcədə hərəkət müstəqilliyinə layiq olmuş əlillərin arabalarının hamısını baxsaq, görərsiniz ki, onların heç bir Azərbaycan Respublikasında verilməyib. Onlar şəxsi vəsaitləri hesabına, bəzən olur ki, hansısa sponsorların hesabına özləri şəxsən axtarıb tapırlar, yəni xeyriyyəçi insanların hesabına alınmış vəsaitlər.
Cəmil Cəmilov, Rüfət Həsənov kimi yüzlərlə əngəlli insanın evinə yetişməyinə hələ bir neçə il daha var. Belə ki, dövlətin qəbul etdiyi Milli Fəaliyyət Proqramı 2014-2018-ci illərə hesablanıb. Bu proqramda əlilliyi olan şəxslərə mənzil sahibi olması üçün yardımlar nəzərdə tutulub.